Deputat statusu haqqında qanunun 19-cu maddəsinə əsasən deputat öz səlahiyyətlərini həyata keçirərkən bütün vəzifəli şəxslər, ali, yerli və bütün orqanlar, təşkilatlar onun tələblərini yerinə yetirməlidir, ona kömək eləməlidir. Əgər ona mane olacaqsa, həmin status haqqında qanunun 31, 32, 33-cü maddələrinə görə həmin vəzifəli şəxslər məsuliyyətə cəlb olunmalıdır. İndi mən deyirəm, orada polisin həddindeydim ki, qiymət versin o adam deputat səlahiyyətini aşır ya aşmır. Əgər deputat, əgər bir maşını sürət həddini aşırsansa, deməli maşını idarə edirsən. Deməli bu səlahiyyət həyata keçirib. Səlahiyyəti qiymətləndirmək, onun deputatın, ali hakimiyyət müəyyənəsinin səlahiyyətini həyata keçirən zaman, onun nə üçün həmin şəxs gedib özünün rəhbər orqanına məlumat vermir ki, imtina məni deputat ali hakimiyyət nümayəndəsi qoymadı. İmkan vermədi, şikayət edirdi. Biz burada nə görürük? Polisin yəsi var. Amma deputatın yəsi yoxdur görünür. Deməli, deputatı yuxarı orqanları müdafiə edir. Və mən bugündən hər dəfə gedəndə, yolda, misal üçün, mən piyada gedəndə iş yerinə partiya geyib gəlirəm. Polislərlə görüşürük, bəlkə mehriban görüşürük, neyinirik, salamlaşırıq, bəlkə pandemiyadan bari söhbətlər olur. İndi mən biz ancaq bir şey düşünürəm. Mən və digər deputatlar, bundan sonra biz gedəndə necə eləyək? Polisi görəndə onlar bizə hərbi salam verir. Biz hərbi salam verək. Yoxsa 10 metr, 20 metr kənardan qaçaq. Mən demirəm, bu adam polisə qarşı hər hansı deməli, xəsarət yetiribsə və cinayət işi başlanıbsa, onun üzrə başlanılmalıdır, qoy cəzasını alsın. Ancaq vəzifə səlahiyyətlərini aşmaq, əgər bu doğrudan vəzifə səlahiyyətlərinin yerinə yetiribsə, onun səlahiyyətinə qiymət vermək, yaxud onun səlahiyyətindən kim mane ola bilər, kim onun tələbini yerinə yetirə bilər? Ali hakimiyyət nümayəndəsinin hər gün mənə, yəqin çoxlarınıza, polis orqanlarından dəfələrlə, misal mənim öz rayonumdan dəfələrlə mənə şikayətlər gəlib ki, polis tutur küçədə pandemiyanın bağlanmasına götürür o parı polis xidmətinə, nədir, bölməsinə, polis şöbəsinə. Hər dəfə belə məlumatlar var. Mənim polis olan yaxınlarım var və bugün danışanda mən istəmə olan məndən incisinlər. Bilirsiniz, hər birimizin, ürəyimizin, vicdanımız da var. Mən bilirəm ki, mənə Eldəniz Səlimov həyatı heç bir kömək eləyə bilməz. Amma istəyirəm ki, daxili işlər orqanları, baş prokuror və digərlər, istəyirəm mənim haqqımda və qovumlarım istəyirəm haqqımda bir şey tapa bilərlər. Və bu sözü danışmaya da bilərdim. Amma qoymur, bu ali hakimiyyət orqanıdır. Tarixdə ali qanunverici hakimiyyəti orqanı kimi parlamentin, mən bilmirəm ki, necə xatırlanacaq. Bu qədər biz özümüzü aşağılayırıq. Bunun üçün bir barışdırardım, çıxıb gedərdi orada da. Xəsarət getirib eləyib də. Nədir bu məsələn? Gündə bir dənə hərəbimizi bir adından götürüb, indi sabah polis, nə bilim, deputat səlahiyyətindən məhrum eləsinlər. Nə bilim, parlament. Onu da elə cəmat düz deyirdi, elə buraxılıb təzə seç keçirsinlər. Dəyər müəllim, sizin bu çıxışınız sözün düzü çox da başa düşülən deyil. Mən sizə deyəcəm niyə. Mən sizi dəvət eləyəcəm və mən sizə bir səsi qulaq astıracağım. 10 dəqiqəlik səsi, siz orada eşidərsiniz, kim kimi təhqir eləyir. Bu nə deməkdir ki, Milli Məclisin yiyəsi yoxdur, deputatın yiyəsi yoxdur. Deputatın yiyəsi, Milli Məclisin yiyəsi xalqdır. Ancaq bizim deputat görün necə hərəkət eləyib. Şəxsən mən sizi dəvət eləyəcəm kabinetimə, mən sizə həmin o səsi qulaq asmağa məcbur eləyəcəm. Mən özüm çıxacağım, amma siz qulaq asarsınız ona. Ondan sonra görüm siz bu haqda belə danışa bilərsiniz, yoxsa yox.